Alibaba şirkətinin qurucusu Çinli milyarder Jack Ma'dan gənclər üçün motivasiya edici 11 sitat. 1. Bir rəhbərin qazana biləcəyi ən böyük sərvət işçilərinin onun üçün çalışmaqdan həzz aldığını görməkdir. 2. İş həyatında müştərilərinizi daimi birinci sıraya, işçilərinizi ikinci sıraya, ortaq və hissədarlarınızı isə üçüncü sıraya qoyun. 3. Ən yaxşı insanları deyil, doğru insanları tapmağa çalışın. 4. Dünya nə danışdığınızla deyil, nəyi həyata keçirdiyinizlə maraqlanır. Gənclərə şərait yaradın. Onların zehinlərinə etdiyiniz toxumlar onlarla birlikdə böyüyəcəkdir və dünyanı həqiqi dəyişdirəcək də onlardır. 6. Əgər vaz keçməsən, hələ də şansın var deməkdir və əgər kiçik isən, gücündən əlavə beyninə də güvənməlisən və hədəflərinə yönəlməlisən. 7. Həyatdakı ən böyük həvəsinizin işiniz olduğunu düşünürsünüzsə, böyük ehtimal ki, bir yanılma içərisindəsiniz və bunun doğru olmadığını bir gün dərk edəcəksiniz. Çünki bu dünyaya bir dəfə gəlirik və həyat kəşf edilməyi gözləyən saysız gözəlliklərlə doludur. 8. Uğursuz olmağım önəmli deyil. Ən azından başqalarına nümunə ola bilmişəm. Mən uğursuz olsam belə biri mütləq ki, bacaracaq. 9. İş dünyasında qalıcı və sağlam bir yerə sahib olmaq istəyirsinizsə, siyasətdən uzaq durun. Əgər siyasi olaraq aktiv bir haldasınızsa, əsla güvənli addımlar ata bilməzsiniz. Eyni zamanda patilik, güc və sərvət əsla yan-yana durması lazım olmayan iki partlayıcı maddə kimidir. 10. Bacaracağıq, çünki çox gəncəyik və əsla vaz keçməyəcəyik. 11. Bir idarəçi texniki bacarıqlarını və qabiliyyətlərini əsla işçiləri ilə yarışdırmamalıdır. Əgər o idarəçidirsə, bir çox cəhətdən işçidən üstün olmalıdır. Əgər deyilsə, o pozisiyası onun haqqı deyil demək ki. Bunlar Jack Ma'dan gənclər üçün 11 ilhamlandırıcı və motivasiya edici sitatlardır. Videonu bəyəndinizsə, kanala abunə olmağı və videonu like etməyi unutmayın. Sağ olun.